ayının 29-unda Bakı Olimpiya Stadionunda UEFA Avropa Liqasının final oyunu keçiriləcək. Oyun çərçivəsində Chelsea və Arsenal klubları qarşılaşacaq. Bununla bağlı paytaxt sakinləri arasında sorğu keçirir. Görək onlar hansı komandanı dəstəkləyir. Mayın 29-unda İngiltərənin Chelsea və Arsenal klubu Bakıda görüşəcək. Hansı klub azar keçlik edirsiniz? Valla, mən heç bir futbolla maraqlanmıram. Amma evdəkilərim babamla dayım şəxsən Chelsea komandasına balet edirlər. Amma çox istərdik ki, Chelsea komandası həmişə uğurlar onlarla olsun. Bizim fəxrimiz olar da, yəni ki, çox istərdik ki, gəlsin burada iştirak eləsinlər. Və siz özünüz hansı klub azar keçlik edirsiniz? Valla, onu bilmirəm. Elə özümüzünkilərindən. Əslində, mən özüm Qalatasarayı dəstəkləyirəm, Qalatasaray azarkeşiyəm, amma sırf finalla bağlı onu deyə bilərəm ki, həmin oyunda mən Chelsea-ni dəstəkləyəcəm. İki komanda heç birinə elə ciddi simpatiyam yoxdur. Sualım bundan ibarət idi ki, mayın 29-unda Bakıda Arsenal və Chelsea klubları görüşəcək. Hansı komandaya azarkeşlik edirsiniz? Belə futbolla qədər maraqlanmırıq, amma Arsenal deyəlim, yani. Arsenal üçün. Arsenal yoxsa Chelsea? Chelsea. Məncə Chelsea qələbən qazanır. Məncə də, Arsenal. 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 Ümumiyyətə bilməm bu nədir. Arsenal. Chelsea. Arsenal. Məncə Arsenal qazanır. Chelsea və Arsenal klubları Bakıda görüşəcəklər. Hansı klub azar keçlik edirsiniz? Təbii ki, öz millətimizə. Cavab verə bilirsiniz.